King Box üzere 6 kat dünya çempiyonu Perviz Abdullayev Survivor'daki çıkışına göre sözü gedən yarışın ekspertlerinin beğenisini kazanıp. Milli Az haber verir ki, hem yerlimiz dünyanın en çetin yarışlarından hesap edilen Survivor'da bu haftanın en güclüsü seçilip. Bütün rəqiblərini xeyli qabaqlayan Pərviz sadəcə ikinci dəfə performans birincisi olub. Survivor Extra'nın məşhur eksperti Murad Özarı Azərbaycanlı iştirakçıya şeir həsr edərək milyonların izlədiyi verilişdə səsləndirib. Digər ekspertlər də bu şeirdən duyğulanıblar. Söz gedən kadrları təqdim edirik.